Ters bıçağda hoş gördük əziz tamaşaçılar. Kişiler döyülüb, kadın ve uşaqlara hücum edilib, nəqliyyat vasitələri dağıdılıb, kamera ve telefonlar müsadirə edilib Ermənistanda. Niyə? Bu sual bugünlərdə Ermənistanda polis zorakılığına son qoyulması üçün başladılan beynəlxalq kampaniyanın təşkilatçılarına aiddir. Kampaniyanın başında duran şəxs isə keçmiş diaspora fəalı və hazırda iş adamı olan Qaro Yegnukyandır. Görəsən, ABŞ-dakı rahat həyatını bıraxıb, 2009-cu ildən Ermənistana bir dəfəlik qayıtmış bu ermənini belə kampaniyaya başlamağa vadar edən nədir? Bu sualın cevabı kampaniya çağrışında geniş şəkildə yer alıb. Ermənistan və onun Qarabağdakı əlaltılarından ibarət rejim 31 yanvar 2015-ci ildə dövlətin dəstəyi ilə geniş həcimli terror əməliyyatı gerçəkləşdirdi. Snayper və avtomatlarla silahlanmış xüsusi təyinatlar da daxil olmaqla bu rejimsiz 150 adlı maşın karvanına hücum etdi. Ayrı-ayrı ailələrin qatıldığı karvan dinç məqsədli idi. Onların məqsədi sadəcə özlərini dinç şəkildə ifadə etmək olsa da, bizi qormalı olan polisin elə özü də bizə hücum etdi. Qeyd edək ki, təkcə bu hücum nəticəsində bir neçə nəfər xəsarətlərlə xəstəxanaya yerləşdirilib. 20 nəqliyyat vasitəsi məhv edilib. Jurnalistlərin 3 video kamerası müsadirə olunub. Eyni zamanda polis baş verənləri qeydə alan smartfonları da zorla müsadirə edib. Yegnukyan deyir ki, bütün bunlara baxmayaraq ermənilər öz ölkələrində ifadə və hərəkət azadlığı uğrunda mübarizədə geri çəkilməyəcək. Burada maraqlı olan məqamlardan biri də budur ki, Dağlıq Qarabağdakı qondarma rejimin silahlıları Ermənistan polisi ilə birlikdə hücumu Azərbaycan torpaqlarında, Laçında gerçəkləşdirib. O torbaqlarda ki, bəzi beynəlxalq insan haqları təşkilatları işğal altında olmasına baxmayaraq oranı yarımazad elan edir. Ümumiyyətlə, son zamanlar Ermənistanda demək olar ki, hər gün hakimiyyətin dinc vətəndaşlara qarşı zorakılıqları haqqında xəbərlər gəlir. Fevralın 16-sında Brüsseldə yerləşən Avropa Mühafizəkarlar və İslahatçılar Alyansı Ermənistanda polis zorakılığını və müxalifətə qarşı baskıları pisləyən bəyanat da yaymışdı. Sənəddə deyilirdi ki, Prezident Serj Sarqisyan öz oponentlərini zorla siyasi səhnədən uzaqlaşdırmaq istəyir. Belə oponentlərdən biri də çiçəklənən Ermənistan partiyasının sədri Qagik Sarukyandır. Serj Sarqisyan şəxsən özü onun barəsində qondarma ittihamlarla araşdırmalara çağırış edib. Ermənistanda bu birinci hal deyil. 2 il öncə Ermənistanın o zamanki Xarici İşlər Naziri Vartan Oskanyan barəsində də qondarma ittihamlar irəli sürülmüş və onun siyasi səhnədən uzaqlaşdırılmasına nail olunmuşdu. Çiçəklənən Ermənistanın siyasi şurasının üzvü Artak Xaçatryan da polis zorakılığına məruz qalıb. Biz Ermənistan barəsində yüzlərlə belə fakt təqdim edə bilərik. Yəni, Ermənistanın silahlı terrorçu rejim tərəfindən idarə edilməsini görmək üçün elə də ciddi araşdırmaya gərək yoxdur. Amma maraqlıdır ki, göz önündə polislərin dinc nümayişçilərə atəş açması, hər gün fərqli bir şəkildə zorakılıqların olmasına baxmayaraq, beynəlxalq təşkilatlar hələ də bu ölkədə insan haqlarının durumunu qənaətbəxş hesab edir. Freedom House təşkilatı təkidlə Ermənistanı və onun işğalı altında olan Azərbaycan torpaqlarını yarımazad elan edir. Human Rights Watch isə baş verənlərlə bağlı cınqırını da çıxarmır. Bunun fonunda Azərbaycanda suyu bulandırmaq niyyətindədirlər. Bu cür istəkləri boşa çıxan sadəcə o beynəlxalq təşkilatlar deyil, həm də dünyada rəngli inqilabları dəstəklədiyi kimsəyə sirr olmayan, ABŞ-dan ümid gözləyən bəzi təşkilat və şəxslərdir. Qeyd edim ki, dünyada ən güclü ölkələr fəal vətəndaş cəmiyyətinə malik olan, hökumətlə vətəndaş cəmiyyəti arasında açıq və fəal təmasların olduğu ölkələrdir. Hər hansı bir ölkədə hökumətlə vətəndaş cəmiyyəti arasında açıq, səmimi dialoq varsa, orada artıq rəngli inqilaba ehtiyac qalmır. Bu cür rəngli inqilablar yalnız o zaman baş verir ki, hökumətlə vətəndaş cəmiyyəti arasında soyuqluq olsun, məsafə olsun, gərginlik olsun, onlar arasında bağlı qapılar olsun və onların bir-birlərinin ehtiyaclarını həll etmək üçün lazımi zəruri şərait olmasın. Ötən il Ukraynada baş vermiş və ölkəni bərbad hala gətirmiş inqilab zamanı diqqət çəkən xanım Nuland'ın bu açıqlaması çoxlarının iştahına soğan doğradı yəqin ki.
Azərbaycan Prezidenti İlham Əliyev ilə görüşdən sonra onun belə açıqlama verməsi bir daha təsdiq edir ki, ölkəmizdə yürüdülən diyaloq siyasəti özünü doğruldur. Gerçəkdən də Azərbaycan siyasi hakimiyyətinin zaman-zaman media təmsilçiləri, qeyri-hökumət təşkilatları və siyasi partiya rəhbərləri ilə açıq və şərtsiz müzakirələrə şərait yaratması təqdir olunası aldı. Baxmayaraq ki, bəzi cığal siyasətçilər və onların şantajından çəkinən azsaylı təmsilçilər bu cür diyaloqları gözdən salmağa çalışır. Nəticə göz qabağındadır. Birmənalı şəkildə deyə bilərik ki, işğalçı Ermənistandan fərqli olaraq Azərbaycanda vətəndaş və dövlət qarşı durması yoxdur. Əksinə, qarşılıqlı müzakirə mühiti mövcuddur. Bu isə özünü demokratiya və açıq cəmiyyət quruculuğuna həsr etmiş istənilən ölkə üçün ən gərəkli amildir. Gecəniz xeyrə qalsın.